Assalamu aleykum əziz dostlar. Dostlar, videolarıma yaxşı baxış gəlir, var olun. Allah canınızı sağ eləsin. Baxan gözləriniz var olsun, bəyənən əlləriniz var olsun. Nə olar, nə qədər baxış gəlirsə, videoya baxın, baxanda bəyənin, abunə olun ki, videolarım çıxsın kəşfiyyata, orada da kim torpaq axtarır, kim ev axtarır, onların qarşısına çıxsın. Orada biz sizin üçün bir zəhmət yox, pul getmir, orada cibinizdən nəsə xərcləmirsiniz. Sadəcə bəyənmə eləyirsən, abunə olursan, təzə-təzə yerlər sizlər üçün çıxartırım. Bugün hardayıq? Muğallı Qurdan aşağı gələndə Tala Əli Bayram bu yol deyək də belə gedirsə, üstə aşağı Muğallı ətraflı yol. Əziz dostlar, bu yolun üstündə belə bir 17 sot həyət yanı torpaq. 17 sot həyət yanı torpaq çıxartmışıq satışa. Bir də inşallah bir dənə yaxından gəl. Əziz dostlar, bax yerimizin içində su çəkilib hazır. 17 sot yanında qazı. Qazı göstər. Operator zəhmət olmasa qaz turbanı göstər. Yol, trası görürsünüz. Tras. Tam asfaltın dibi. Dostlar, həyətyanın önündə orada da bir 10 metre kimi yola kimi də boş yer var. Maşın saxlamaqda ötürə qəşəng yer bax. 400 dən necə də gözəl yerdir bax. Qurğun ora kimi barı ilə də bağlıdır. Beləsinə də yoldur. Beləsinə də trasdır. Kimə belə yer lazımsa, bax deyirəm, önündə burada qəşəng sexlər eləyə bilərsiniz. Bu hissədə sexlər aça bilərsiniz. Maşın düzəltmə, moyka, nə bilim nə, ürəyiniz nə istəyir. Kafe, çayxana eləyə bilərsiniz. Yəni ki, yola aidiyyatı olan yer, yoldan girsən, yoldan çıxsan. Belə, ondan sonra ev tikə bilərsiniz, aprem evlər tikə bilərsiniz. Yəni ürəyiniz nə istəyir, satış üçün baza eləyə bilərsiniz. Kimin nə niyyəti var, Allah xeyirli eləsin. Dostlar, 17 sot yarım, 17 sot yarım torpaq, həyət yanı kupça. Kimsə fındıq sıx eləyə bilər. Nə bilim, nə eləyə bilər, trasın üstüdür. Kim nə eləyirsə Allah xeyirli bərəkətli eləsin. 17 sot yarımın bir sotu 7000-dən hesablayın. Zəng eləməyin, az-az verilmir dostlar. 5 sotu verərmi, 4 sotu verilmir. 17 sot yarımı 7000-dən sotu verilir buranın. Həyət yanı kupça. İnşallah zənginizi gözləyir. Bax belə gözəl yer. Bakılılara müraciət edirəm. Buradan torpaq axtaranlar var. Bakıda yaşayan zakatalarlar var və yaxud da iş qurmaq istəyənlər var. Rusiyada olanlar var. Burada Əli Bayram kənd sakinlərinə müraciət edirəm. Rusiyada olan qardaşlar var. Kim yol üstü belə bir dənə yerdə, asfaltın tam dibində, içində suyu, yanında qazı, işığı, rabitəsi olan yerdə kim belə bir yeri istəyirsə, bəyənin, paylaşın dostlar. 077 512 74 76 nömrəsi. Eşə mən buyurun sizin nömrəni də deyim. 051 759 70 60 hər iki nömrə ilə əlaqə saxlaya bilərsiniz. Dəyərli əziz dostlar, zəng eləyin. İnşallah gətirə ətraflı göstərək, danışaq. Dediyim kimi sotu 7000-dən. İndi ola bilər kimsə opşu götürər, orada bir cüzi yenə razılaşma yeri var. Cüzi demərəm, yəni sahibin dediyinə görə cüzi söhbəti var. Bəli dostlar, dediyim kimi əhatəsi də çox gözəl, iki tərəfi yol, trasın tam üstü, maşın çox divijeni işləyən yer, ətraflı yaxşı yerdir. Alana da, satana da Allahdan xeyirlisi. Bəyənin, paylaşın.